17 il Azərbaycanın keçmiş Ekologiya və Təbii Sərvətlər Naziri kimi çalışmış Hüseynqulu Bağrovun iri şirkətlər üzə çıxıb. Bir andaca yerli mətbuatda bomba kimi gündəmə çevrilən şirkətlərin siyahısı saymaqla bitmir. Məlum olub ki, Hüseynqulu Bağrov Almaniyadan İngiltərəyə, Azərbaycandan Latviyaya, Çexiyadan Avstriyaya, Türkiyədən Şotlandiya və Kiprə qədər dünyanın ondan çox ölkəsinə səpələnən şirkətlərə, mülklərə və böyük səltənətə nəzarət edir. Yeni Azərbaycan Partiyasının siyasi şurasının üzvü olan Hüseynqulu Bağrovun nəhəng şirkətləri və ailə biznesini sizə təqdim edirik. Keçmiş nazirin oğlu Almaniyada 6 milyonluq avro alıb. Northfields Investment Limited, İngiltərə. Stamina Investment Limited, İngiltərə. Wellgear Investment Limited, Kipr Respublikası, STC, Turizm və Otelcilik, İnşaat Limited, Türkiyə, Dreen Limited, İngiltərə, Liegenschafts Werwertungs, GmbH, Avstriya, Wu Immo Center GmbH, Almanya, Render Limited, İngiltərə, Romerstal Investment Limited, İngiltərə, Lloyd McKenzie Limited, İngiltərə, Wu Training Center UK Ltd, İngiltərə, Turnkey Solutions Limited, İngiltərə, İsla Investment S.A.O. Çexiya. Hüseynqulu Bağrovun ailəsinə məxsus Northfields Management Limited şirkəti 2015-ci ilin iyunun 15-dən fəaliyyətdədir. İngiltərə Ədliyyə Nazirliyindən SC50-7502 sayılı şəhadətnamə alıb. Şirkət Hüseynqulu Bağrovun qızı 1989-cu il təvəllüdlü Sevinç Bağrovanın adına rəsmiləşdirilib. Fəaliyyət sahəsi maliyyə menecmentliyi kimi göstərilir. 17-ci Sevinç Bağrovanın İngiltərədəki evi E85-87 Borough High Street London ünvanı da yerləşir, söhbət hansısa bir mənzildən yox, mülkiyyət olaraq satın alınmış böyük binadan gedir. Yapışı keçmiş nazirin bu qədər şirkətlərinin siyahısı açıqlansa da, bununla bağlı heç bir hüquqi tədbir görülməməsi cəmiyyət tərəfindən bir mənalı qarşılanmır.